Bəli. Məktəbli formaları ilə bağlı sujeti təqdim edəcəyi, ötən gün qısa olaraq bir canlı bağlantı elədik, vəziyyəti göstərmək istədik. Çünki bəzi məktəblərdə belə bir tələblər var idi. Müəllimlər şəkil atırdı ki, boz rəngdə yubka olsun, ağ rəngdə köynək olsun, bəziləri deyirdi, tünd göy rəngdə olsun. Valideynlər isə xüsusilə də ölçü məsələsində bir problem yaşayırdı. Ölçünü tapa bilmirdilər. Ona görə də tikiş, Bakı tikiş evinin qarşısında çox böyük bir izdiham var idi. Hələ də davam edir deyirlər. Məktəb başlasa da hələ də övladına məktəbli paltarı ala bilməyən valideynlər var. Elm və Təhsil Naziri də demişdi ki, yeni məktəbli formasına ehtiyac yoxdur. Nə oldu? Niyə bu qarışıqlıq yarandı? Onunla bağlı sujet izləyəcək. Nəyə görə məhz Bakı tikiş evindən əldə eləmək istəyirsiniz bu geyimləri? Çünki çox xoşuma gəlir, yaxşıdır, malı da, maddiyalı da, tikişi də yaxşıdır. Onda deyək ki, valideynlərin əksəriyyəti uşaqlarına məktəbli formasını əsasən Bakı tikiş evindən əldə etmək istəyirlər. Ona görə də müəssisənin qarşısında hər gün belə izdiham yaşanır. Bakı Şəhər üzrə Təhsil İdarəsindən isə bildirilib ki, 2022-2023-cü tədris ili üçün yeni məktəbli formasının alınması məcburi deyil və bununla bağlı valideynlərə dəfələrlə çağırış edilib. Yeni məktəb forması öz qərarı ilə almayan valideynlərin övladları məktəbə yeni dərsindən əvvəlki illərin məktəbli geyimləri ilə gələ bilərlər. Məktəb rəhbərləri tərəfindən valideynlərə hər hansı bir məcburi yönləndirmə də olarsa, onlar anonim olmadan Bakı Şəhər üzrə Təhsil İdarəsinin 146 bir çağrı mərkəzinə müraciət edə bilərlər.